Salam uşaqlar. Namaz ov 134-də olan tapşırıqlara baxaq. 1. Aşağıdakı artıcılıqlardan hansı azalan sıra ilə verilmişdir? Biz bilirik ki, uşaqlar mənfi ədəddə modulu kiçik olan kəsir daha böyükdür. Yəni burada baxıram, -3 ən böyükdür, sonra mənfi -4, mənfi -5, mənfi -6, mən -8 düzgün cavab olacaq C bəndi. Hesablayın. Gəlin hesablayaq uşaqlar. 1-ci mötərsənin içini hesablayaram. 91-dən 83-ü çıxsaq eləyir uşaqlar, cavab 8. Sonra 32-dən 8-i çıxsaq cavab eləyər. 20 4. Sonra misalımız nə oldu uşaqlar? 27 + 24 - 63. Bu da bərabərdir. 24-lə 27-ni toplasam eləyər deməli 51 51-dən də çıxsam 63-ünü bu deyəliyər mənfi 12 düzgün cavab olur uşaqlar A bəndi. 3-cüyə keçək. Tənliyi həll eləyəmsi istəyir uşaqlar, həll eləyək. 193 - x + 23 = sala baxaq uşaqlar bir dəqiqə. Bərabərdir mənfi -287. Mənfi -287. Mörtəzəni olduğu üçün aşağı yazıram. x + 23 = azalandan fərqi çıxıram. 193 çıx, - (-287). Bu da bizə verir uşaqlar. 2 mənfi bizim müsbət verir axı. 193 + 287 x+23=toplasaq 0 17 18 3 4 480 x də bərabərdir 480-dən 23-ü çıxaram x də bərabərdir 7 4 cavab eləyəcək 447. Yəni düzgün cavab olur. Bir dəqiqə. Hə, qal 7 başdan. 457. Düzgün cavab olur uşaqlar 3-də B bəndidir. Mənfi -83 və -65 ədədləri arasında neçə tam ədəd yerləşir? Mənfi e, arasındakı tam ədədləri tapmaq üçün bu zaman uşaqlar biz 83-dən çıxarıq 65-i, bir də çıxarıq 1-ni, modulları çıxırıq uşaqlar. Bu deyilir 18. 18-dən də 1-ni çıxsaq eləyər 17. Bunun səbəbi nədir uşaqlar? Bunu da qısaca izah edək. Məsələn mən nə desək ki 4-lə 6 arasındakı tam ədədler, bax tam ədədler arasında neçə ədəd var? Baxuram uşaqlar. 4 ilə 6-nın arası neçə yerləşib? 5. Bir dənə ədəd yerləşib, düzdür? Baxın, 6-dan 4 çıxsam 2 eləyirəm, 1-dən 1 çıxsam neçə elə məntiq? 1. Deməli 4 ilə 6 ədədləri arasında 1 dənə ədəd yerləşir əyni şeyi burada tətbiq edirik uşaqlar. Mən -80 üstə -65 demir. Ondan modullarına baxıram. -80 üstə -65 arasının nisbətən orta ədəd yerləşir deyir. Çıxıb sonra da birini çıxırıq. Keçək 5-ci tapşırığa. 5-ci tapşırığı olduğu üçün uşaqlar köçürdək. Bildirdim. Aşağı digər səhifədə yazdaq ki, tam rahat həll edəyə uşaqlar.

7. Bu da bərabərdir uşaqlar. Mənfi ədədləri bir toplayıb çıxa bilərəm, ardıcıllığı ilə də yaza bilərəm. 24-dən 28-i çıxsam eləyər -4. -4-də 17-ni çıxsaq eləyər -21. Deməli düzgün cavab olur 5-də A bəndi. Şərhləyək. 6-cı tapşırığa keçək. Deməli bərabərdir -5 y = 18 olanda - -17 vur x + y ifadəsinin bizdən qiymətini tapılması istəyir. Mən yazıram -17 vur x-in yerinə yazaram uşaqlar. Mənfi -5 + 18. Bu da bərabərdir Budur uşaqlar, 18 - 5 deməkdir, düzdür? Cavabımız nəsil edirik bizdən? 13. 17-ni də vursam, -13-ə cavabımız eləyər -221. 6-da düzgün cavabımız olur uşaqlar. C bəndidir. 7-ni həll edəyək. əni həll edək. -6 vur 2x + 3 = 54 olduğu üçün mötərizə yazıram. 54-ü bölərik -6-ya. 54-ü -6-ya bölsə eləyər -9. 2x + 3 = -9. Burdan 2x-i olduğu kimi aşağı yazsam -9-dan 3-ü çıxaram. 2x = -9-ün 3-ü çıxsa -12 eləyir. x də bərabərdir -12-ni böləlim 2-yə. x də bərabər olar mənfi -6. 7-də düzgün cavab olur uşaqlar. B bəndidir. 8-ci tapşırığa keçək. 8-ci tapşırıqda Deməli x bərabər -25 y = 12 burda moduldadır 5x - 2y bərabər bu misalı istəyir bizdən uşaqlar yazıram moduldadır 5 vur -25 - 2 vur 12 bərabər 5i -25ə vursam eləyir uşaqlar mənfi 125 2-ni də -2-ndə 2-yə vursam eləyər -24. Misal necə oldu? Modulda -125 - 24. Bu da bərabərdir modulda -149. Bu da bərabərdir uşaqlar. Modulda mənfinin də cavabı nəçə verir bizə? Müsbət 149. Düzgün cavabımız oldu uşaqlar. D bəndində Sonra 19-a baxaq uşaqlar. 9-a daha dolsun. Bizə deyir ki 9 da. Mənfi mənfi 14-dən mənfi 14-dən 20-yə qədər 20 də daxil olmaqla bütün tam ədədlərin cəmini tapın. 20 də daxil olmaqla deyir uşaqlar. -14-dən 20-də daxil olmaqla bütün tam ədədlərin cəmini tapın. Deməli biz -14-dən başlamalıyıq ta ki 20-yə qədər. Bütün tam ədədləri yazıb onların cəmini tapmalıyıq. Belə bir asan yaz. Məsəl həll yol deyirəm sizə uşaqlar. -14-dən ta ki müsbət 14-ə qədər yazsam bütün tam ədədlərin cəmi mənə verəcək 0. Yerdə hansı ədədlər qalır? 15 buradan yazıram. 16, 17, 18, 19 və 20. Yəni bir-bir uşaqlar 14, 13, 12, mənfi, -12, mənfi, -11, - bunu belə-belə yazacaq, düzdür? Mənfi, -13, ta ki 0 sora 13 voldur. Fikir verin. Mənfi -14 ilə +14 0 verir, -13 də +13 0 verir. Mənfi -12 ilə +12 cəbri cəmi 0 da axı əks ədədlər. Mənfi -1 ilə +1 cəmi 0dır. Ona görə bu tip misallarda mənfi ilə müəyyən bir müsbət ədəd arasındakı tam ədədlərin cəbri cəmini istəsə siz də yenə yəni cəmini istəsə. Ona görə mənfi ədədlə onun əksi olan bütün ədədlərin cəmini 0 götürüncə hesablama asan olsun. Ağac tam ədədlərin hasilini istəsə uşaqlar cavab biz olardı 0. Burada da hamısını toplasaq uşaqlar cavab eləyər 105. 9-da olar düzgün cavabımız A bəndi. 10-cu tapşırığa baxaq. A-nın kubu bərabərdir 64. Mənfi -4 vur 2a - 23 + 97 ifadəsinin qiymətini tap. a³ = 64. Yəni a * a * a = 64, düz uşaqlar. Onda mən a yerinə 4 qoya bilərəm də, düzdür? 4-ü 3 dəfə özünə vursam 64 edir. Misalda yazıram. Mənfi -4 * 2 * 4 - 23 + 97. 2-ni 4-ə vururam 8. 8-dən 23-ü çıxsam eləyər -15. Misalımız oldu. Mənfi -4 vur -15 + 97. Mənfi -4 * 15-ə vursam eləyər müsbət 60. 60-ın düz üzərinə 97 gəlsəm uşaqlar eləyər 157. Deməli 10-da düzgün cavabımız olacaq uşaqlar. B bəndidir. 11-ci tapşırığa baxaq. Ədəd oxu üzərində -6-dan 12 vahid məsafədə yerləşən ədədlərin ədəd ortasını tapın. Uşaqlar, -6-dan 12 vahid məsafədə yerləşən nə deməkdir? Bu tutaqcı bizim ədəd oxumuzdur. Aha, burada yerləşib -6, burada 0. 12 vahid məsafədə, yəni mən 12 addım həm sola, sağa hərəkət eləməliyəm, həm də 12 addım sola hərəkət eləməliyəm. Çünki 6-dan 12 vahid məsafədə həm saxtarib təcəddüdlər var, həm də sul təcəddüdlər. Ona görə mən 6-nın üzərinə 12-ni əlavə eləyirəm, bu eləyir. 6. Mən 6-dan 12-ni çıxaram, eləyir -10. 8. Bunların da mənə ədəd ortası istəyir. -6 üstəcələk. Mənfi və daha doğrusu başlan. 6 üstəcələk. -18-i bölərəm neçiyə? 2-yə. 658 cəsm edir -12 -12-ni 2-yə bölsək eləyər -6. 11-də cavabımız olur uşaqlar. Bəbəndi. Keçək. 13-cü sualım. 2 ardıcıl tam ədədin cəmi x 2 ardıcıl tam ədədin cəminin -3-ə hasili 141-ə bərabərdir. x x+1 iki ardıcıl ədədimdir. Cəminin -3-ə hasili. Cəmini bilmirəm, neçədir? -3-ə vursam eləyir 141. Cəmini tapmaq üçün uşaqlar birinci 141-i bölərəm -3-ə. Bu dey eləyir -47. Aha. Tamı deməli -47-dir bunu tapdıq. Tənliyimizi quraq. 2x + 1 = -47 2x = -47-1 2x = -48 x də bərabərdir -48-ni bölsəm 2-yə x də bərabərdir -24 yazıram mənfi -24 mənfi -24 -24-ün üzərinə bir içərsəm elə -23 Məndən bu ədədlərin kiçiyini istəyir. Onda kiçiyi nəcisdir? - 24 düzgün cavab D bəndidir. 13-cü tapşırığa baxaq. A çoxluğu verilib və B çoxluqları verilib, A - B-ni tapın deyir. Gəlin yazaq A çoxluğunu uşaqlar. Mənfi -12, mənfi -8, 0, 9, 15 və 16. B çoxluğu mənfi -9, mənfi -8, 3. 9 15 və 23 bizdən a - b çoxluğunun istəyir. Ortaqların yenə uşaqlar üzərindən xətlərimizi çəkək. -8. Deməli a - b çoxluğunun çıxsıq yerdə qalır -2, 0 və 16. Düzgün cavab olur uşaqlar 13-də D bəndi. Sonra 14-ə baxaq. 14-də bizə deyir uşaqlar. 14-üzə mində işləyək burda baxaq. A < 0 olduqda aşağıdakı bərabərlik bərabərsizliklərdən hansı doğrudur? A 0-dan kiçikdirsə, deməli A-nın yerinə hər hansı bir mənfi ədəd olmalıdır. Gəlin biz -1 qoyaq. Burda A-nın yerinə. Dəqiqə. Burda A-nın yerinə -1 qoysam uşaqlar, burda eləyəcək. 14 14 0-dan kiçik deyil. Burda qoysaq uşaqlar mənfi 1. Bu eləyər mənfi 26 mənfi 6 20, 0-dan böyük deyil. Bura yazsa mənfi a-nın yerinə mənfi 1. Bu deyilir, e, deməli 19 19 0-dan böyükdür. Burdan da yazıram a-nın yerinə mənfi 1. Belə olur. Mənfi -1 - -1. Bu deyir -1 + 1. Bu da verir mənə 0. 0 sıfır da 0-dan kiçikdir. Deməli düzgün cavab olur D bəndi. Yəni burada uşaqlar istədiyiniz bir mənfi ədədi yerinə qoyub hesablayıb tapa bilərsiz. Keçək 15-ci suala. İşarəsinin yerinə hansı rəqəm yazılsa bərabərlik doğru olar? Burdan da baxırıq uşaqlar. Mənfi ədədlərdirsə, deməli burada 5-dən kiçik ədədləri yazmalıyım. Yazaram 0, 1, 2, 3 və 4. Yəni düzgün cavablar D bəndidir. Sağ olun uşaqlar.